Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Ağdam rayonunda 2 fevral Gənclər gününə həsr edilmiş Əskərə Salam adlı flashmob təşkil edib. Ağdam rayon icra hakimiyyətinin dəstək verdiyi bu kütləvi tədbirdə 1200 gənc iştirak edib. Yanvarın 17-sindən start verilən Əskərə Salam adlı hərbi vətənpərvərlik aksiyasının məqsədi könüllülər ilində gənc könüllülərlə birlikdə cəmiyyətin müxtəlif təbəqələrinin ali baş komandanın yüksək etimadını və inamını silahlı qüvvələrimizin şəxsi heyəti ilə həmrəyliyini bir daha nümayiş etdirməkdir. Flashmobdan sonra rayon ərazisindəki hərbi hissədə xidmət edən əskər və zabitlərlə görüş keçirilib. Görüşdə Dövlət Komitəsinin nümayəndələri, məcburi köçkün fəallar və musiqiçilər iştirak ediblər. Əskərə Salam aksiyası çərçivəsində şəhid ailələri, Qarabağ müharibəsi əlilləri və veteranları, məcburi köçkünlər tərəfindən Azərbaycan əskərinə ünvanlanmış istək və arzuların əks olunduğu xüsusi qeyd kitabçası hərbi hissəyə hədiyyə olunub. Bu aksiya çox bizə olan müraciətlərə görə müddəti biraz uzadılmasını nəzərdə tuturuq. Yəqin ki, önümüzdəki 2 həftə ərzində bu aksiya davam edəcək. Hal-hazırda bugün buradakı flashmobda iştirak edən gənclərin sayı 1200 nəfərdir və burada Əskərə Salamla bərabər əskər silüeti yaradılmışdır və onların sayı 1200-lədir. Əslində, bu aksiyanın rəmzi mənası olduğu qədər ilə də mənəvi mənası da çox böyükdür. Və biz bu aksiya bitsə də, biz hər zaman əskərlərimizin yanındayıq, hər zaman onlara dəstək olacaq.